etmədən istərdim qonaqlarımızı təqdim edim və başlayaq. Filologiya elmləri doktoru, professor, dəyərli qonağımız Vüqar Əhməd burdadır. Xoş gəlmisiniz Vüqar müəllim. Necəsiniz? Sağ olun, hər vaxtınız xeyir. Tamaşasınlandır, sizin də sağ olun. Siz necəsiniz? Yaxşıyam, çox sağ olun. Allah razı olsun. Təşəkkürümü bildirirəm. Çox sağ olun. Buyurun, ürək sözləriniz. Verilişin gözəldir, səviyyəni saxlamışsan, çox dəyərli verilişdir. Milli mənəvi dəyərlərimizə qiymət verirsən, dəyərli ziyalılarımızı, sənətdə gözəl sənətkarları dəvət edirsən, yəni ailəvi izləyirik. Mən də ki, sağ ol, 4-cü ya 5-ci dəfədir bilmirəm, dəvət alıram, uğurlar arzulayıram. Teleməkanda öz yeri olsun, uzun ömürlü olsun, geniş auditoriyası olsun, milyonlarla tamaşaçısı olsun, artıq var, daha da çox olsun. Yəni, miqyası genişlənsin. Uğurlar arzulayıram. Təşəkkürümü bildirəm. Sən... Gözəl mahnıların ifaçısı Alma xanımı istəyədim dəvət edək. Alma xanım Əhmədli. Xoş gəlmişsən qızım. Necəsən? Çox sağ olun, siz necəsiniz? Hər vaxtımız xeyir olsun. Salam. Birinci dəfədir həm Vüqar müəllim Alma xanım. Bu studiyada bəli. Bu studiyada bəli. Necədir qızım? Yaxşıdır, şükür. Əsr bax Alma xanımın ifalarına uyğun. Bəli. Mən istəyirəm Vüqar müəllim bir təşkil edək canlı. Alma xanım, bax, tar kamanla. Biz axşam danışmışdıq telefonda. İrəlidəki həftələrdə. Mütləq. İnşallah tar kamanla. Bəli, inşallah. Daha bir dəyərli qonağımız buradadır. Şami Mustafayev istəyərdim dəvət edək. Şami, xoş gəlmişsiniz. Buyurun. Necəsiz? Çox sağ olun. Hər vaxtınız xeyir olsun. Allah razı olsun. Mən minnətdaram ki, bu gözəl verilişinə məni... Dəvət edibsiz və tamaşaçılarına da salamlayıram. Təşəkkürümü bildirəm. Bəlkə verilişimizi Almu xanımın bir gözəli ifası ilə açıq və sonra söhbətlərimiz davam edəcək. Buyur, qızım.
qızım, istəyərdim musiqi ilə bağlı çox maraqlı musiqi idi. Əvvəli başqa... Bəli, əvvəli ingiliscə, sonra türk dilində, sonra söz dilimizdə üç dildə bir mahnıdır. O əvvəli o Faraway mahnısıdır. Demis Rus'un Yunan müğənnisi, ingiliscə ifadəyib. İndi onu sintez eləmişik bizim. Sonda sonra o mahnının türkçə versiyasını Ajda Pekan oxuyub, ortada oxudum türkçə. Sonda isə dikiş təsifidir Arif Babayevin. O mahnı ilə sintez eləmişik. Bu kimin fikridir? Bəzi onda da sizin mahnı eləmişik. Kimin fikridir? Nə gözəl, maraqlıdır. Bu atanın fikridir. Bəli, belə. Nə gözəl bu. Bu qarım, ha buyurun. Bəli, Avropa musiqisi ilə, milli musiqimizin sintezi. Bu qarım, mən buyurun. Yəni göstərmək, evdə ideyə mən Almaxanın oturmuşduq, Kemalçin ilə məşq edirdik. Birdən beynimə gəldi, gördüm ikisi də şur muğamıdır, lad, oxşarlıq. Və Yunan musiqisindən Azərbaycan musiqisinin oxşarladığını, yəni çalarları. Və Almaxanı da çox bəyəndi, məşq elədik. Anar, ala özü musiqisi. Buyurun, buyurun. Aranjman Anar bəyə aiddir. Və Anar Farzoğlu, sonra başda gördük ki, tarih ifaçı var. Elman Namazoğlu ifa eləyib. Kamança xalq artisti Munir Şərifov ifa eləyib. Tarihsə Ayaz İmranov. Təşəkkür edirəm. İfalardan bilinir ki, orada peşəkar əli var. Bəli, bəli. Bir də... Təşəkkür edirəm, bəli. Çox sağ olun, çox sağ olun. Səsinə qüvvət versin. Şəhmən, xoş gəlmişsiniz. Necəsiniz? Çox sağ olun. Yaxşı yox inşallah. Təzə işlər, yeni işlər. Yeni mahnılar var əsas. Bəli. Bilmiyorum, Şəhmən bəstəkarlarla ümumiyyətlə işləmir, yoxsa necə? Valla... Onun bəstəkarı ölüb, nəyə mənlə dolu. Yox, başlamışam yavaş-yavaş. Hansı bəstəkarlarla? Razım Paşayev yeni mahnılar yazın mənə. Ha, nə qədər, burada olacaq. Bir mahnısını ifa eləyəcək. Hazırdır bir mahnısı. Ha, nə gözəl. Vüqar müəllim, istəyərdim sizdən bir gözəl şeir gəlsin. Mən burada elə Razım Paşayevin adı çəkildi. İstəyərdim fürsətdən istifadə edib. Almaxanım 16 yaşın içindədir, 15 il bundan qabaq 11 yaşında Razım Paşayev mahnı yazıb ona, 1 yaşı olandı. Sabir Əliyev oxuyub bizim gözəl müğənnimiz. Heç vaxt imkan olmayıb təşəkkür eləmək efirlə. İlk dəfədir bugün 15 ildən sonra ki, qönçədir dodaqları, almadır yanaqları, saçını saçaqları, gözəldir gözəl qızım. Vüqar Əhməd bu şeiri həsr edib öz qızına, dözür hər cür nazına. Hüseynə də mahnı Hüseyin üçün də Sabir Əliyev oxumuşdu. İki uşağıma da Allah Sabir müəllimə can sağ versin. Bizim opera balet teatrın salisti, əməkdar artist, çox gözəl müəllimimiz. Qonağımız ola bilər Vüqar müəllim. Sabir Əliyev böyük sənətkardır. Biz bilirsiniz də Şamil Düzdümürəm bəlkə. Sabir Əliyev və uşaqlarıma həmişə deyirdi ki, dayıları onlara mahnı oxuyub. İndi demək istəyirəm ki, Razım sağ olsun. Razım Paşa bilirsiniz də Zeynəb xanımları onu kim uduzdu, kim utdu ilk mahnısı. Məhməd Araz'ın sözlərinə çox gözəl bəstəkardır. Deyirəm, o vaxtı mahnı yazanda heç bilmirdi ki, Alma xanım da gəlib müğənnə olacaq və şeir oxuyum da yeni bir şeir. Bizim xalq şairi, mərhum böyük şairimiz Nəbi Xəzrinin mənim ustadım olur. Onun zəmanətinə yazılar bilinir keçmişəm. Sonra yanında işləmişəm dostluq cəmiyyət sədri olanda. Və Nəbi müəllimin ötən il 90 yaşı oldu dövlət sərəncamı ilə, prezidentin fərmanı ilə. Mən də onun haqqında böyük bir yazı yazdım xatirələr və eyni zamanda onun ruhuna bir şeir ithaf elədim, Nəbi Xəzrinin ithaf elədiyim. Çünki birinci sətir onun şeirindən ilhamlanmışam. Elə bir növ Nəbi Xəzrinin nəzirə kimi halalı çox azdır. O şeiri bugün ilk dəfə olaraq efirdə oxumamışam. Dünya TV izləyicilərə, Dünya TV-nin çox milyonlu izləyicilərinə, o cümlədən Fərqanə Gülağa qızının verilişində ekskluziv olaraq. Talih hara qaçım sənin əlindən, talih hara köçüm sənin əlindən, talih hara gedim sənin əlindən, Allaha dualar düşmür dilimdən, pislik də gəlmir vallah əlimdən, pislik də gəlmir mənim əlimdən. Haqlını əzirlər haqsız dünyada, xoşanlar yaşadım fəqət röyada. Gümanım heç yoxdur çıxım yayada, talih hara gedim sənin əlindən. Göylərə getməyə mən tələsmirəm, bu xəstə canım üçün heç də əsmirəm. Şüşür kəlbəsini dildən kəsmirəm, talih hara gedim sənin əlindən. Sağ ikən
ölürük, yoxsa dirik, bədbəxt bəndələrdən biz də bilirik, kim nə sifətdədir, vallah bilirik. Talih, hala gedim sənin əlindən, bilin dəyişmərəm doğum yerimi, sevdim vətənimi, doğma dilimi, kimsəyə açmaram heç vaxt əlimi, talih, hala gedim sənin əlindən. Dərdimi deməyə bir kəs də yoxdur, dostun atmacası zəhərli oxdur, halalı çox azdır, şivəni çoxdur, talih, hara gedim sənin əlindən. Arzularım çin olmuyor, neyliyim, hamı deyir danışmayım, dinməyim, yaxdan çıxıb bir ürəkdən gülməyim, talih, hara gedim sənin əlindən. Allaha şükür edib səbir dilədim, mətəl qalıram, necə ölmədim, bəlkə də ölmüşəm, bəlkə də ölmüşdüm, özüm bilmədim, talih, hara gedim sənin əlindən. Deməyin kədərdən ruhum bezməyir, əvvəl axır cismim kəfən gözləyir, nadanın zülbünə qəlbim dözməyir, talih, hara gedim sənin əlindən. Ömür boyu heç çəkirdim xəlvətə, ömür boyu heç çəkirəm zəhməti, Allahımla dərdləşirəm xəlvəti, ya Rəbbim, hifz eylə Vüqar Əhmədi, talih, hara gedim sənin əlindən. Təşəkkürümü bildirəm Vüqar müəllim. Sağ olun. Allah can sağlığı versin sizə. Baxam, hamıza. Bizim də təşəkkürlərimiz olacaq. Verilişimizin informasiya dəstəyinə görə infocentr.az saytına və postnews.az saytına yenicə qoşulmuş Oxu Məni qəzeti də verilişimizin informasiya dəstəyidir. Və mediainfo.az saytı da dünəndən etibarən qoşulub verilişimizin informasiya dəstəyi olacaq. Qonaqlarımızla bağlı ən ekskluziv yazıları bax elə hər üç saytdan izləyə bilərsiniz. Geyinmə görə isə Lady Şarın Mağazlar şəbəkəsinə öz dərin təşəkkürümü bildirirəm. Şamil müəllimdən bir gözəl ifa gəlsin və sonra davam edək. Gözlərinə avandı, getmə getmə sevgilim, həsrətin nə yalandı.
qeyrətinə yamandı. Hasta yeri boylarım gözlərinə amandı. Getmə getmə sevgilim həsrətinə yamandı. Hasta yeri boylarım gözlərinə amandı. Getmə getmə sevgilim həsrətinə yamandı. Hasta yeri boylarım gözlərinə amandı. Getmə getmə sevgilim həsrətinə yamandı. Hasta yeri boylarım gözlərinə amandı. Şamil müəllim. Şamil mən bayaq nəsə əlavə vermək istirdi. Buyurun. Qaldı. Mən də minnətdaram sizlərə. Həmişə gözəl verilişlərinizə baxımlı olsun deyək. Amma mən bu günləri mən o qədər həyatımda özümü çox xoşbəxt sandım. Bu dəqiqələrdə, bu anlarda. Çünki Vüqar Əhmədlə bir yerdəyəm. Bizim balamızla bir yerdəyəm. Vüqar Əhməd bizim ailənin ən əziz adamıdır. Yəni mənim gənclik dostumdur. Gənclik illərimin bax bütün çox hissəsi Vüqarla bağlıdır, Vüqar Əhmədlə bağlıdır. Allah anasına da qəni-qəni rəhmət eləsin. O qədər bizə deməli qulluq eləyib, çay verib, balası kimi bizi görüb həmişə. Vüqarın dostların o həmişə anası balası kimi bildi. Mən Vüqar Əhmədə mən çox həyatda borcum var. Nə bənədə bu, sənət aliminə aydınlığı gətirmək istəyirəm. Mənə çox dəstək olub Vüqar Əhməd. Bir qardaş kimi, bir dost kimi. Mən onu çox istəyirəm və bu günlərdə elə mən minnətdaram ki, o elə ki, gözəl bala öyüdü. Bizim Azərbaycan sənətinə bir gözəl bir bala bəxş eləyib. Vüqar Əhmədin sözlərinə mən çox mahnılar oxumuşam. Amma yəqin ki, bu gündə onun bir sözlərinə mahnı səslənəcək. Mən elə hazırlaşıram. İnşallah. Amma sizə dedim ki, Vüqar müəllim, Vüqar müəllim də sizə mikrofon görsün. Tək Şamil müəllim burada demir. İtirən deyir amma sizə deyim. Çünki bax, sizin xəbəriniz olmadan, bax, mənə də telefondadır ki, Vüqar müəllim mənə çox kömək olub, çox dəstək olub. Şamil bəli, bizim elə ailənin bir üzvü olub. Bir de gelmişim eve, görmüşüm anamla həyətdə mətbəxtdə oturub çay içirlər, söhbət edirlər. Çox etibarlı oğlandı, yaxşı insandı. Məsələn, musiqi aləmində musiqiçilər, bəlkə 5-6 nəfər belə yaxşı, dəyərli, etibarlı insan var. Bir de Şamildi. Gözəl balalar da var. Üç qızı da ali təhsil idi. Biri de indi Türkiyədə internada həkim kimi. Çox gözəl ailəsi var, gözəl övladlar. Tərbiyə edib, özü çox namuslu, qüvvətli, yəni ailəyə buraxılmalı insandır. Bax, belə əsas onu da, gözləri də həmişə repertuar çəsir özünə. Rəhmətli Xalq Əsli, Nərman Məmmədovun mahnılarının bəlkə həmişə ilk ifadçı Şamil olurdu. Birinci mahnılarını Nərman Məmm Şamilə verirdi. Şamil, yəni mənim 20 ildən çoxdur da, bəlkə 30 ildən dostluq və bu dostluq da elə davam. Nə qədər ömrümüz var? Bu dostluq davam edəcək. Uğurlar arzulayıram ona. Olsun, həmişə mehriban olun. Almu xanım istəyir. Almu xanım, Təyyar Bayramovun tələbəsisiniz. Bəli, bəli. Maraqlıdır, bax, Təyyar müəllim nə qədər bax məsuliyyətli. Çox əziyyət olur üstümdə. Bilirəm də. Yox, əlbəttə istərsiniz, əgər bu işin içində isə bilməli idi. Təyyar müəllimin, bax, Təyyar müəllimi də buradan salamlayırıq. Biz də salamlayırıq. Dəyərli insandır, dəyərli qonağımız da olub bu yaxında. Bəli, bax, nə qədər çox gözəldir. Çox azad müəllimlə bir yerdə. Bəli, bəli. Bəli, azad şükür olun. Çox gözəl, həmin veriliş də çox gözəl veriliş idi. Bəli, həqiqətən çox gözəl. Təyyar Bayramov, bax nə qədər məsuliyyətli, bəli, bax nə qədər... Bəli, artıq 4 aydan çoxdur ki, müəllimdir, yəni əbəd olaraq. Yəni, həqiqətən əziyyəti çoxdur üstümdə, Allahın canını sağ eləsin. Amma ciddi insandır, çox, yəni müəllim kimi. Bəli. Həqiqətən, yəni çox... Çox ciddidir. Amma həyatda ondan duzlu insan tanımıram. Çox ciddi, məsuliyyətli. O, mən ona ad qoymuşam, fərqənə. Gənc ustad, gözəl pedagogdur. Çox mənsum müəllimin tələbəsi olub. Allah mənsum müəllimi də canını sağır etsin. Allah belə bütün xanəndələrimizə, hamısına, ustadlara. Amma Təyyarın çox zəhməti var. Bu 4 ayda bütün dəstgahların 70%-ni almaqamı öyrədib. Belə zəngüləsi, nəfəsi, bir dənə səhv belə ola bilməz. Yəni, Təyyar mənim zəhmətdən itirmirik. Allah onu var eləsin, onun da balasının gözəl səsi var, şöhrətli olsun atası kimi. Yəni, biz həmişə ona borcluyuq və çox istəyirik. Çox ciddi müəllimdir. Belə... Çox ciddi, bilirəm. İnansın ki, WhatsApp-ımda vəşq edir. Nə oldu, almaq hamı, evdə oxun, filan şeyi göndər. Çox məsuliyyətli. Amma çox güclü, duzlu və bəlkə
Bir 10-15 nəfər güclü komizmi olan insan var, biri doğru. Bir dənə söz deyir, özü də gülmür. Çox zarafat. Yəni o mən görəndə bir dənə söz deyir, az qalır ödəyim. Çox zarafat. Allah Taala bu Qarabağlılar hamısında var da, bilirsiniz, bunlar yəni çox yumorlu insanlardır. Bu da Ağdamlıdır da, bunlar da Tuz hamısında. Vüqar müəllim, bütün bölgələrin belə təkliflərini bilirəm, belə insanlar xarakterlərini bilirəm, regional xüsusiyyətlərini. Hamısını bilir. Hə, bunlar belədir. Arif Babayev məsələn. Bir dənə söz deyirdi, görsün bir ay gülürdü sonra. Bu qədər mən kimdənsə qohum olanda gəlib sizlə soruşmaq lazımdır. Soruşurlar. Kim necədir? Çox soruşurlar. Bəli, bu dəqiqə nə qədər insanlar var ki, ailə qulanda qızı soruşurlar. Ya qız verəndə mənə soruşurlar ki, oğlan ki, necə adamdır. Var belə insan, bilirəm, var belə. Var. Düz də deyirlər. Bax, siz də, sizin kimi bax, insanlar var. Necə deyirlər, elə də çıxır. Bəli. Məsələn, desən, filan yerin qızı, onlar ümumiyyətlə oranın adamları necə olur? Və yaxud filan kəs, necə də dilər elə çıxır? Yəni, xüsusi belə insanlar var ki, Şam mənim dəqiqliklə deyirlər. Bəli, mənim bir dostum var, böyük sənətkardır. Bir dəfə iki qızma elçi gəlib, həmişə mənlə məsləhətləşdirilər ki, qızım elçi gəlib, məsələn, İsmaili rayonundan dedim, əla Allah xeyir versin, səhər gəlirəm, üzrəyə, diyor, bir diyandı, dedi, niyə dedim, mən bilirəm, onlar ailəyə gözəl baxırlar. Bax. Və yaxud belə də olur. Məsələn, belə də olur. Bir də görsən, deyib ki, demişəm ki, özüm bir amma verməm mən. Onlar biraz arda saxlamırlar. Bax, belə də olur. Eynən, eynən. Var, belə bizim ətrafımızda da ailə, yəni bizim ailə içində də var. Məsələn, toya düşəndə, yəni ki, çəkiliş qrupunu bilir kimdən söhbət gedir. Bəy haradandır və yaxud haraldı və yox, bu heç nə. Yox, biz ayırmırıq, hər yerin yaxşı, pisi. Millət, milli dini, irqi ayrı seçkilik insana yararmaz. Təbii, ulu babamız Adəm peyğəmbərdir. Abdullah Şahid deyir ki, hepimiz bir yuva pərvərdəsiyik, hepimiz bir günəşin zərrəsiyik. Ola bilər, lap Latış olsun, Litov olsun, Eston olsun, o qədər yaxşı insan Təbii. Olsun, öz millətindən də sənə yaxşı olsun. Hər yerin yaxşısı da var. Yəni, bir düşmənimiz ermənidir, o da ki, xalqla düşmən döyüdür, dövlət bizi. Başqa deyir, Cəfər Cəbarlı bizim böyük dramaturqumuz deyir ki, 1905-ci ildə əsərində atan qazaqlardır. Yəni, erməni ilə bizim aramızı qızışdırır. Yəni, üçüncü bir əl qızışdırdı, bizi düşmən elədi. Onlar da naxələfdirlər. Yəni, biz dün fərq qoymuram, amma şübhəsiz birinci öz millətimizdir. Sabahlı, məsələn, birimiz yıxılsaq, yoldan keçəndə bu deyəcək ki, bu mənim öz bir qövmətimdir, bu öz Azərbaycanlımdır, öz Azərbaycan türkümdür, qaldırım. Necə ki, özünkülərdən muğayyət olmalısan, ailə önündən, anam rəhmətli deyərdi ki, sabah düşüb qalsın, yenə öz balalarını deyəcək ki, yəni, mənim babam Kərbəla Əzmin bir misalı var imiş. Sonra mən şehirdə yazdım onu, Məhməd Bağır oxudu, qardaş mənası. Orada deyir, qaradan qaş olmaz, yaddan da qardaş olmaz. Yəni, qaşın yoxdursa, qara çəksin, o əlizmin yanında getdi. Allah Taala sənə qaş verməyibsə, nə qədər qara çəksin, mənasını açıram. Qaradan qaş olmaz, yaddan da qardaş olmaz. Yenə də dünya xalqlarına məhəbbətimiz olsa da, özümüz. Öz millətimiz. Özümüzdə müğayyət olmalıyıq. Yetimə gəl-gəl deyən çox olar, çörək verən az. Yəni, bu belə də. Təşəkkürümü bildirəm Vüqar müəllim. Alma xanımdan bir gözəl ifa gəlsin. Vüqar müəllim, çayla aranız necədir? Ümumiyyətlə, bax, isti çayla, bax, bu soyuq havada. Mənim bir şeirim var. Kekli otulu, müxəyli. Ürək nə çay istər, nə də çayxanə. Ürək dost istəyər, çay bir bəhanə. Çox gözəl sözdür. Bu türklərdən götürüb bunu bir böyük şehir kimi yazmışam. Əlbəttə ki, çay gözəldir. Kəkli yoxdur ilə, Mixay ilə. Əla, düşün malıq da. İfadan sonra davam eləyək. İfadan sonra yəvlə. İfadan sonra. İfadan sonra çayla davam eləyək. Yəni, Şahin müəllim. Buyur, Alım xanım. Thank you.
edirəm qızım. Musiqi ilə bağlı çox peşəkarcasına bax ifa edir. Peşəkarcasına istəyərdim musiqi ilə bağlı fikirlərini bildirərdin. Bəli, bu fars mahnısıdır. Mərziyə ifa eləyib. Fars ifaçılarından. Mən də ardasa bir neçə aid artıq ifa eləmişəm. Burada da kamança ifası yenə Muniz Şərfovdur. Aiddir xalq artistimiz. Sonra tarif fasisi Ayaz İmanoğlu'ya aiddir. İnşallah mahnı tamaşaçılar tərəfindən artıq sevilməyə başlayır. İnşallah bundan dinləyici kütləsi ümid edirəm ki, çox olar. Aranjman da yenə Anar Farizoğlu'ya aiddir. Təşəkkür edirəm, çox gözəl ifadə. Çox sağ olun. Vüqar müəllim, televiziya verilişləri bugün nə qədər qane edir sizə? Bax, çox maraqlıdır fikirləriniz. Televiziya verilişləri... Yəni, Azərbaycan televiziyasının birisi şu ötəni televiziyanın yaranmasının 60 ili oldu. Hı. Azərbaycan televiziyasının yaşı o qədər çox olmasa da, amma məsələn, bir çox ölkələrdən bizdə daha tez yaranıb. Məsələn, qardaş Türkiyədə bizdən deyəsən, mən sərf eləmirəmsə, 12 il sonra yaranıb televiziya. Azərbaycan televiziyası məktəbdir və bu özəl kanallarda onun o məktəbdən doğulublar, dünyaya gəliblər. Bu gün Azərbaycan televiziyasının uğurları da var, mühansır beynəlxalq standartlara uyğunlaşır. Çox geniş tamaşaçı auditoriyası olan verilişlər var Azərbaycanda. Və kanallarda reytingdə görürsən ki, birinci reyting var da, xaricdən, Avropadan idarə, onlar reyting cədvəli var. Amma tamaşaçı özü bilir, siz özünüz də bilirsiniz hamısı ki, hansı kanal daha güclüdür. Sənət adamları, istər müğənni, şair, yazıcı, ictimai xadimlər hansı kanala çoxuşmaq istəyirlər? Güclü kanalda zəif verilişdə ola bilər. Onu olmur da, onu qoymurlar güclü kanalda. Zəif veriliş nadir halda olur. Zəif deyəndə ki, obri verilişlərdən zəif. Yəni, tam zəif veriliş olsa, o özəl kanallar... Maliyyə ilə büdcələ, işçiyə maaş verməlidir, o zəif verilik saxlaya bilməz. Bir var ki, dövlət kanalı, o büdcədən maliyyələşir. Dövlət kanalı, yəni ki, büdcədən, amma özəl kanallar çalışır ki, özlərini maliyyələşdirmək üçün gözəl sənətkarlar çalışırlar və reyting cədvəlində də birinci olsunlar. Azərbaycan televiziyasının uğurları da var, yəni kəsirləri də var. Elə kanallarımız var ki, sıfır dərəcədə tamaşaçı auditoriyası var, 0.10-da neçə çox. Heç hətta sənətçilərimizin üzü gəlmir, o gedir ora ki, yaxşı döyür. Vaxtilə o kanal gözəl olub, indi itirib tamaşaçısını. Çünki telemütəxəssislər işləməlidir. Kanalın rəhbəri də televiziya mütəxəssisi olmalıdır. Yaradıcı kollektivdə. Ona görə bugün televiziyamızın uğurları da var, kəmkəsirləri də var. Mən də mütəmadi olaraq görsünüz ki, kanallar haqqında 19 il televiziyada işləmişəm və neçə illərdir ki, televiziyalarla sıx əlaqədə olduğuma görə eyni zamanda bir telemütəxəssis kimi öz rəylərimi yazıram, həm uğurları, həm də kəmkəsirləri göstərirəm. Vüqar müəllim, bax, bugün tamaşaçının danışmasına, dilə gəlməsinə, gözünün açılmasına səbəb nələr oldu? Bugün, bilirsiniz, tamaşaçını aldatmaq olmur. Tamaşaçı ancaq öyrəşmişdi. Azərbaycan televiziyası var idi, bir nəfər dövlət televiziyası. Mən də 19-20 il orada işləmişəm. Amma sonra bu peykə qoşuldu, krosla antenalar qoyulandan sonra Rusiyanın kanallarına, bu bir ikisinə baxırdıq da, bizə translasiya olunurdu. Və Türkiyə kanallarına başladıq baxmağa. Bugün Türkiyədəki konsertlər, studiyalar, işıqlanma sistemi, dünya, Avropa standartlara cavab verən bir Türkiyənin televiziyası var. Hətta serialları da görürüz. Və yaxud da Rusiya. Rusiya televiziyası bilirsiniz ki, bəlkə dünyada birincidir. Rus televiziya məktəbi. Rus filmi nə qədər güclüdürsə, Rusların bədii filmləri, həyatı, real həqiqətləri əksər etmir. Ümumiyyətlə, Rusiya bizim qonşumuzdur. Ola bilər ki, siyasi məsələlərdə nəsə aramızda soyuqluqlar olsun. Amma həqiqəti demək lazımdır ki, məsələn, bugün Rus ədəbiyyatşünaslığı ən güclüdür. Rus ədəbi prosesi çox güclüdür. Rusiyada ədəbiyyat nəzəriyyəsi və Rusiyanın televiziyası. Rusiyada bu sahələr çox inkişaf edib. Tarixdə bizim ədəbiyyatımız, məsələn, daha güclüdür. Rusların elə bir tarixə baxanda ədəbiyyat tarixləri yoxdur. Həm Puşkinlə, Tolstoy... Puşkinlə, Tolstoyla başlayır. Necə baxıram son vaxtlar Rusiyada
Onların kulinariyası çox zəif idi. Bir dənə borçdur, o da ki, Fransadan gəlmədi. Bir-iki xoreyləri var idi. İndi Rus mətbəxi nə qədər oradan-buradan plagiatla götürüb, özəlləşdirib. Hı-hı. Onlar çox yaxşı işləyirlər və dünyaya da təqdim edə bilirlər. Hı-hı. Bizim kanallarda da orijinal verilişlər ümumiyyətlə demək olar yoxdur. Hı-hı. Ya Ruslardan götürüb adını dəyişirlər, ya Ukraynadan, hı-hı, ya da Türk kanallarından. Bizdə plagiat, amma ki, yaxşıdır, tamaşaçı auditoriyası qazana bilirlər. Amma xalqın zövqünü formalaşdıran, qaldıran da televiziyalardır. Təbii. Onun zövqünü körləyən da televiziyalardır. Nə təbii qədər deton oxuyan müğənnilər, ya musiqimizi körləyən, sənətə soxulan ifaçılar efirə getdikcə, gənclərin də musiqi zövqü pisləşir, körşalır, olmaz. Televiziyaların təbii rolü böyükdür. Dövlətin siyasətini də həyata keçirən, dünyaya təqdim edən, milli mənəvi dəyərləri də qiymətləndirən, dəyərləndirən, təqdim edən televiziya. Televiziya böyük qüvvədir. Kütləvi informasiya vasitələrinin ən aparıcı birincisi televiziyadır. Təşəkkürümü bildirəm, Vüqar müəllim. Şamil müəllim nəsə əlavə eləmək istəyir? Şamil müəllim, gec-gec çıxırsınız televiziya efirlərində, gec-gec olursunuz. Niyə? Çağırmırlar və yoxsa... Yox, öz çağırmağına çağırmaq... Toylara çalışırsınız daha çox. Bəli. Niyə? Amma lazımdır çıxmaq, görüntülənmək, bəstəkarlarla işləmək. Yəni, bu... Yəni, o, biz ailədə də bəz kəm kəsirlər olurdu. Hmm. Ona görə marağım daha çox başqa istiqamətdə olub. Amma indi şükür Allaha dostlarım var, həvəsləndirirlər. Təzə mahnılar yazdırır o bəstəkarlarına. Allah can sağlığı versin. Bəyəqlər Vüqar müəllim də qeyd elədi. Razim Paşayeva çox gözəl insandır, çox gözəl bəstəkardır, həm də dostumuzdur. Və eyni zamanda Tahir Əkbərə də minnətdarlığımı bildirmək istəyirəm. Yəni deməyim odur ki, başlamışam. Nə gözəl. İnşallah. Aydınlıq gətirəcəyik bax bu fikrə Vüqar müəllimdən. İfa gəlsin sizdən və sonra davam edək. Buyurun. Məmnuniyyətlə. Babanın ilk nəvəsi, nənənin kər
sən, nadəmanın qəzəbəli sən. Sevgimin ilk qəzəli sən, nadəmanın qəzəli sən. Sən Şuşanın gözəli sən, mənim gözəl nur qızım. Sən Şuşanın gözəli sən, mənim gözəl nur qızım. Evimin günəşi, mənim nur qızım. Ay arzu istəyim, mənim nur qızım. Evimin günəşi, mənim nur qızım. Ay arzu istəyim, mənim nur qızım. Evimin günəşi, mənim nur qızım. Ay arzu istəyim, mənim nur qızım. Evimin günəşi, mənim nur qızım. Ay arzu istəyim, mənim nur qızım. Bilirəm, Şamil müəllim, tamaşaçılara da maraqlı olacaq. İlk öncə dilə gəlir, qızı mı, nəvədi mi, Nur? Yox, Fərqanə xanım. Kimin üçün ifa olunur? Bir yaxın dostum var, musiqiçi, mərkəz Şuşalı. Onun ilk nəvəsidir. Kemança Çalan. Bəli. Razım Paşayev bu mahnı yazıb, ona həsr edib. Və mən də məmnuniyyətlə ifa eləmişəm. Bilmirəm, indi... Bax, gözəl insandır, gözəl ürək var. Bax, Vüqar müəllim, Şamil Mustafayevin səsindən çox aşağı səsi olan bugün, çox aşağı olan ifaçılar, bax, gündəmi zəbd edib. Toylarına da gedirlər, efirlərə də çıxırlar. Bugün, bax, Şamil Mustafayevin, bax, toylara çalışmağına, sənətdə bir şey eləməməyinə səbəb, bax, nələ, nə oldu? Birincisi, əgər hər gün toydadırsa, deməli, özü yaxşı haldadır Şamil. Bəs sənət də var. Valla, açıq. Bəs sənət də var. Sənət deyəndə ki, hamı Qapxal qarşıda toya görə çıxırdı efirlər. Güya benim çoxu sənət üçün çalışır. Çıxmır, çıxmır efirlərə. Çıxmır ki, indi ödənişlidir kanallar, bilirsiniz də. İndi o da 3 dənə qız var, nəvə var, yox, ben açıq da. O da özünü sındırmır. ASTV-də mən var idim, o ödənişsiz 20 il oxuyub da. İndi xeyli təvazukarlıq olsa da, deyə bilər ki, mən orada nəsə heç vaxt, həmşə onun yaşıl ışıq olub, Şamil kimi yüzlərlə müğənnilərə. Vüqar müəllim, bax, bilmirəm, o söz bəlkə də ola bilər, üzr istəyirəm tamaşaçılarımızdan, ola bilər mən onu Azərbaycanca o sözü yəni, deyə bilməyim. Bax, marka, brend deyilər də əslində. Bax, brend, marka, bax, ifaçı olmaq üçün, muğam ifaçısı, bax, belə ifaçı, estrada janrında olsun. Nə lazımdır, bax, ifaçıya? Marka ifaçı. Çox çalışmaq. Səs o, önəmlidir. Birinci səs lazımdır. Səs lazımdır. Bax, öz səviyyəni, dinini, öz... Səviyyəvi saxlamaq, hər gün çalışmaq, toy dalıca qaçmamaq, sənət məsələn, bizim Alim Qasımov brenddir də. Hörmətli, bax, ürvatlı. Alim Qasımov necə oldu ki, dünya şöhrəti qazandı? 89-cu ildən toylara getməyə atdı. Yəni, pulu qoydu qırağa. Onsuz da Allah ruzu veribsə, görsünüz ki, toy, bugün məsələn, xanəndələ müğənnilərimiz toy dərdi çəkir. İqtisadi böhran dünyadadır, Azərbaycana da gəlib çatıb. Yəni, həqiqəti deyək, yaxşıq olsun prezidentimiz ki, biz hələ, biz dolana bilirik. Başqa ölkələrdə və Avropa səfalət içində Yunanistan torpaqlarını çatır dolanmaq üçün. Biz dövlətin siyasəti nəticəsində şükür Allaha bunları tapırıq. Və Alim Qasımov, Allah ruzunu yazıbsa, o toyla döyür hər yerdən. Alim Qasımov 89-da toyları qoydu qırağa və başladı Azərbaycan müğamını dünyaya təqdim edin. Üzərində hər gün çalışmağa. Bizim dünya şöhrətli müğənnimiz Heydər Əliyev ordenli, o gündə 80 yaşında prezident onu Zeynəb xanım, bizim canlı karifeyimizi ən ali orden, Heydər Əliyev ordenini bilirsiniz. Zeynəb xanım ömür boyu toyu gedir. 80 yaşı var, heç vaxt toyda oxumayıb. Amma toyda oxuyanlardan da aşağı dolanmayıb. Əlbəttə. Həmişə ali məqamda 32 ildir ki, Milli Məclisin üzvüdür, deputatdır. Dünya şöhrət, dünyanı bir dəfə qutarıb, ikinci dəfə gəzir. Və yaxud da bizim böyük sənətkarımız Arif Babayı Abşeron toylarında həmişə oxuyub, Nərdaranında ən sevilən böyük Yaqub Məmmədov. Amma ki, Arif Məmm 30 ildir toya gedmir. İşini görsünüz, yenə də yüksək səviyyədə. Yəni, pul dalıcan qaçmayıblar da. Bir çox çətindir. Məsələn, bugün elə var təyyar almaxamın müəllimi. Mən baxıram, bu adamı qəti toy yox, sənət maraqlandırır. Tələbələrin üzərində çalışır. Mən biləm ki, təyyar üçün, məsələn, almaxamın uğuru onun üçün ən böyük puldur. Valla, məsələn, o gör nə qədər ürək təmiz adamdır ki, indi burada deyəcəm, adamdır.
Oxuyanlarımızı, müğənnilərimizi mən 30 ildir bunlarla işləyirəm də 90% paxıldı. Məsələn, yanında biri ondan yaxşı oxusa ölə bilər. Mən düz deyirəm, bunlar ən paxıl bizdə də elədir. Akademiyada alimlər də paxıldı. Ümumiyyət yaradıcı insanlar paxıldı. Var da, əlbəttə hər sahədə var. Oğullar, məsələn, heç vaxt görürsən bir şair obruz tərifləyir. Amma mən Ramiz Rövşənin necə tərifləməyim? Yəni Nəriman Həsənzadənin. Bunlar bizim klassiklərimizdir də. Yox, Hüseyin Cavidi Müşfiqi demirəm, yəni yağa vahidim. Məsələn, Təngəl Dönəcə saf insandır ki, keçən dəfə zəng vurub mənə ağlayır. Görürəm, Almanın rəftəminə qulaq asıb ağlayır. Mən belə təmiz adam olmur ki, məsələn, açıq-açıq, başqası ağlasa... Belə insan var, əyləşir, baxır sənə, amma bir dənə zəng eləmək ürək lazımdır. Bəli, Azərbaycan boyda ürəyi var ya, Təngəlin. Gör nə qədər saf. Məsələn, belə bizim... Yox, düzdür, əlbəttə. Öz əlində çalışma, pulun dalcan qaçma. Qaçsın o səndən, qaçacaq. Nə qədər bir şey çox istədin, o deyil, o barə. Eyni fikirdə var. Həzrəti Yusuf filmində nə deyil, arzular o qədər böyükdür ki, Peyğəmbər deyil, Həzrəti Yusuf. Onlar tükənməzdir. Arzuların dalınca qaçsın, onunsa da ömür bəs eləmiz. Vüqar, məm, inanırsınız ki, bəhrəsini görürsən, nəyə çalışırsan, Allah səni ona doğru aparır. Bəli, zəhmət çəkirsən, eş işləti, əyləncəni gənc vaxtı qırağa qoyursan, bayaq deyə bazım bizdə də deyirəm ki, Alma xanım uşaqlıq eləmiz. Hər gün dərs, sonra Ali Məktəbi abituriyyət kursu, sonra Musiqi Məktəbinin dərsləri, sonra da Təyyar müəllimin dərsləri. Məsələn, əlbəttə. Başqa yaşlı uşaqlar hamısı, bu uşaq amma atası kimi də, yəni mən də uşaqlıq eləməmişəm, 35 yaşında elmlər doktorluğumu vaxta göndərdim. Yəni qeyri-təvazi uşaqlıq olsa da artıq mən 40 yaşında elmlər doktor professor idim. Amma mən də orada restoranlarda işlət eləsəydim. Amma bugün bəhrəsini yiyirəm ki, mən bəhrəsini görürəm ki, yəni xalqımın məhəbbəti, sonra elmdəki məsələn əsərlərim. Mən bugün elmimiz üçün elə dəyərli əsərlər qoymuşam ki, alimlərimiz deyir ki, sabah yəni bir vaxt həmişə adın xatırlar. Mən özün zəhmət çəkirsən və bəhrəsini görürsən. Maddi cəhətdəki yonsuz da... Mənim şeirim var, sonumuz məzarda darısqalı otaq. Kim nə aparacaq? Habil müəllim, Allah rəhmət eləsin, dedi, prezident verən ev o qədər xoşuma gəlir ki, istəyəm gedəndə aparım. İndi onsuz da, valla, bu pisinini yedin, ya ikra yedin, şor yedin. Boş şeydir, ruhun gözəl olsun, can sağlıq olsun, xəstəlik olmasın, ölüm itin olmasın. Amin, amin, inşallah. Valla belə şeylər deyək, Allah sevgisi burada olmalıdır, Allah xofu olmalıdır, Allaha bağlı olsun, Allah sənə hər şeyi verir. Hər şey. Sonra da ki... Deyir, bir də belə bir misava deyir, hər kəs öz ürəyinin çörəyini yiyir. Bəzi adamlar Allahı yada salmır, xəstələnəndə ya işi polisə, prokuratura düşəndə başlayır namaz qılmağa, duay Allah, mən neynəmişdim. Bir dəfə onu yadıva saldın ki, ondan nə səs deyirsən. 24 saat Allah xofu, Allah məhəbbəti qəlbimizdə olmalıdır. Yuxuda da, röyada da. Elə ki, çətinləri, bunlar elə bilir ki, namaz, ibadət ancaq kasıblar üçündür. Və siz də bir yada salın, dayı zənginlər, hərdən bir xəstəyə. Hazır Zeynəl Abdül Tağıyev kimi Azərbaycanın maddi baxımından quran bir şəxs olub. Allah rəhmət eləsin. Təhsilimiz senatdır, təhsilimiz də onun adı ilə bağlıdır. İnkişafımız da vaxtı ilə bu ölkənin operamızda Üzeyir Bey'in dahidir. Yəni, belə bir kişilər olub. Bugün bir baxın da, bu puldan biraz xalqa da xərcləyin, sənətə də xərcləyin. Yoxsa elə yıq-yıq, sonra da qismət olmasın. Quruca nəfəs də getdi, gəlmədi. O qədər bu dəqiqə köynə bir binalar var Bakıda. Onların divarın dində o qədər küplərlə qızılı var. Cizdin bastırıblar, ölüblər uşaqlarını da deməyiblər. Valla. Yerini demək lazım, Şamil mənim. Görsən, harada. Şamil yerinidir də. Şamil mənim də danışsın, səsi gəlsin. Bax, Alma xanımı istəyədim söz verək, bayaqdan danışmır. İfalar bir-birindən gözəl. Bax, zövqli ifalardır, əsr, bax, nəmin, bəstəkar ifalardır. Kimlə, bax, məsləhət edirsən? Ancaq, bəli, ortaq məsləhətləşirik. Birinci Vüqar Əhmədlə. Bəli, bəli. Bəli, mən baş məsləhətləşirik. Vüqar mənim havalıdır, başqa söz deyə bilmərəm. Baş danışman. Mahnılar yazdıranda, bəstəkarla işləyəndə hal-hazırda mahnını... kiminlə işləyirsiniz? Hal-hazırda bundan qabaq Rustan Səfər Rustan Əhmədoğlu bəli, indi ifa eləyəcəm yerinə bəli, bəli, qaydadaq buradan da salamlayırıq, inşallah tezliklə qonağımız olacaq Əhmədoğlu Nailə Mir Məmmədli yeni mahnılar göndərir bəli, onlar üzərində də çalışıram inşallah təqdim eləyəcəyik tamaşaçılara bəli, hal-hazırda isə elə birazdan da ifa eləyəcəm siz dediniz elə Rustan Əhmədoğlu ifasını bəli, o da yeni mahnıdır.
İnşallah. Ümid edirəm o da uğurlu olunur.
istəyirəm. Çox sağ olun. Xanım, çox gözəl ifa edir. Ustam müəllimi də buradan salamlayırıq. Halaldır. Salamlayırıq. Sözləri yadımdan çıxıb. Sözləri də aiddir. Sözləri də bəli, hər ikisi. Ani gözəl. Təşəkkür edirəm. Pozitiv şamahındır. Həqiqətən gözəl. Bax, artıq yekunlaşdırırıq Vüqar müəllim. Sonda bax hər birinizə bax cavabı mənim üçün maraqlı olardı. Bir sənətkarı, bir bax ifaçını, bax bir əyən sındıran nə ola bilər bax bu sənətdə? Onun əsl sənətkardırsa, elə məclisdə olar ki, onun sənətinə qiymət verməzlər, o sınar ol. Sənətkar sənətinin qiymətini almayanda sınır. Özü-özünü bəs bir sənətkar, bir ifaçı necə sındıra bilər? Özü-özünü sındıra bilər ki, ən yaşlığa qoşular. Yəni, Allah ona Davud Peyğəmbərdən gəlmədirsəz, ona seçilmişlərdir də sənət adamları, şair də, yazçı da, xanəndə də, müğənni də, bəstəkar. Bu qədər də olub ki. Yox, yəni ona o cür Allah vergi verib, onun qədrini bilməz, sındırar özünü, eləyərək hörmətsiz adam. Birinci insana hörmət qazanırsan, özün qıram-qıram da. İstəsən elə olarsan ki, ən hörmətli adam, istəyərsən ən aşağı adam. Yəni ki, sındırmaq odur ki, özü də sındıra bilər özünü, yəni yaxud da elə yerə getməlidir ki, zər qədrini zərgər bilər də sınmasın. Məsələn, bizim elə Azərbaycanda da dinləyicilərimiz var ki, soydaşlarımız elə bilir ki, efirə kim çox çıxır, o yaxşı oxuyur. Mən şahid olmuşam. Məsələn, tam oxuya bilməyən, aşağı bir səsi də yoxdur, musiqimizi də körləyən bir müğənnini, əgər hər gün kanallardadırsa, bəli, elə bilir ki, məsələn, kim az çoxsa, dünya şöhrət. Fikirlər müxtəlif. Var elə, yox, görmüşəm. Var elə, geri zəkalılar var. Məsələn, bu dün böyük bir sənətkarı elə bilir ki, o zəifdir. Deyirsən, niyə deyir o altı bir ayda bir dəfə çıxır, elə bilir ki. Başa düşdüm. Valla, görmüşəm mən. Biz görmüşsün ki, o ara mahnısı bir oxuyurları, xalqımızın ruhundan olmayan bir söz zəif, musiqi zəif. O adam, o adam hər gün toydadır. Hər gün toydadır. Özləsiz. Çoxdur. Elə bir məsələm də indi hər kəsənin səviyyəsi yox. Hamısı bizim deyə. Vüqar müəllim, amma hamısı bizim xalqımızdır. Amma Vüqar müəllim, qulaq asan kütlə çoxdur. Qulaq asan kütlə çoxdur. Bəli də, kütlə çoxdur. Bəyənən çoxdur onları. Biz sənin hər adamın səviyyəsi yoxdur axı. Mən xalqımız deyə, pisi də bizimdir, yaxşı da. Səviyyəsi yoxdur. O musiqi duyma da yoxdur. Var da, məsələn, musiqi ruhu yoxdur. Bu elə bilir ki, bu yaxşıdır. Gör ki, efirlər buraxırlar. Bir də ki, dilincə musiqini sevir. Ciddi musiqini, necə deyərlər, simfonik musiqini ancaq elita sevir, bilirsiniz. Opera, balet, ciddi. Qara Qarayevi, məsələn, o ona qulaq asan necə duya bilər? Yeddi gözəl baletini, heç başa düşməz. Heç onların qapısından keçmir yeddi gözəl baleti. Ya Fikrət Əmirov, Cahangirov, Tofiq Quliyev. Vüqar müəllim, düzəlməyə bir işıq yolu görsənir, yoxsa elə belə də gedəcək? Bundan da pisə gedəcək? Bundan da pisə olur ki. Heç vaxt. Əcaib doğulsa insan anadan, qəbirdə düzəldir onu yaradan. Buna da şükür edəyək. Qonaqlarım da istəyərdim fikirlərini bildirsinlər. Buyurun, qızım. Bax, yaşına görə fikirlərin maraqlıdır, bax, həmin sualınıza. Məncə, ən sənə gənc nəsil yetişir. Məncə, ailədə də musiqi zövqü bu. O, gəncin formalaşmasına çox önəmli təsiri var. Mən belə fikirləşirəm. Məsələn, ailədə nə dinləyirlərsə, uşaq da onlara baxır, öyrənir də. Ona görə mən belə fikirləşirəm ki, ailədə dinlənilən, ümumiyyətlə, ailədən verilən tərbiyə, uşaq götürür onu. İndi ola bilər. Tərbiyəsi də var. Bəli. Ailənin də musiqi zövqü yaxşı olmalıdır ki, uşaq da zövqü yaxşı olsun, keyfiyyətli musiqiləri dinləsin. Məncə bu da belə bir fikir. Şəkrini bildirəm, qızım. Şamil müəllim də fikir bildirsin. Mən də Vüqar müəllim deyən bütün sözündən razıyam. Arzumuz budur ki, gələcək nəsillərimiz, gənc müğənnilərimiz zövqlü musiqilər seçsinlər və fürsətdən istifadə edib elə Vüqar müəllimin sözlərinə yazılmış bir mahnı səsləndirmək istəyirəm. İnşallah, təbii ki, sonda olacaq. Hər biriniz öz dərin təşəkkürümü bildirəm. Vüqar müəllim sizə də, bax, Alma xanıma da, Şamil müəllimə də, gəldiyinizə görə, fikirlərinizi bildirdiyinizə görə. Vüqar müəllim bizim, baxır, mənim. Bax, təbii ki, tamaşaçılarında belə bir, bayaq dediyim kimi, o brand marka qonaq olur da deyirlər. Vüqar müəllim bizim, bax, o qonaqlarımızdan, bax, biridir. İndi bilirsiniz, Vüqar müəllim, bir dənə sonda Vüqar müəllim də fikrini bildirsin. İnanırsınız ki, yaxşı qonaq tapmaq çətindir, Vüqar müəllim. Çox çətindir, azdır, azdır. Həqiqət edək ki, bu verilişdə olduğuma görə demirəm, Dünya TV-də
bir neçə baxılan verilişlər var. Kanalın rəhbəri də çox dəyərli ziyalımızdır. Əməkdar jurnalist Ramiz müəllim. Mənim dostumdur, 20 ildir dostluq edirik. Və Ramiz müəllim də çalışır ki, kanalın şöhrəti çoxdur dünya TV-nin. Tamaşaçısı çoxdur Rusiyada, İranda. Amma səviyyəni get-gedə yavaş-yavaş. İndi birdən bir 2 ildir peki qoşulub da. Ramiz müəllim indi birdən belə, belə bir Azərbaycan 25 ildir müstəqillik qazanıb. Mən inanıram ki, Sabir demiş ki, ələndikcə, çalxalandıqca zaman nehrə kimi yağ-yağ ayranı ayranlıq olur. Mən bilirəm ki, Dünya TV-də efirə layiq olmayanlar yavaş-yavaş yığışacaq efirdən layiqlər. Və Fərqanə Gülağı qızı, o gün mən bir yazıda yazmışam, Samir Bayramlıdır, Fərqanədir. Kanalın uğurlu verilişlərindən, Əkbər hüquqşunasını apardığı cinayət, qanun və cəza verilişidir. Çox səviyyəli verilişlər var. Mən, amma Fərqanə səviyyəni, o bilənd qonaqları saxlamaqda birincilikdə durmuşsan. Sən sağ ol ki, o səviyyəni saxlamışsan. Çünki bu sənin mədəniyyətimizə, milli mənəvi dəyərlərlə, vətəni və sədaqətindən xəbər verir ki, sən kaltura dalıcan qaçmışsan və üzərində çox çalışırsan. Görürəm ki, nif mədəniyyəti bir də, natiqli məharifəti bir də artırırsan, gedə-gedə. Mütaliyon zəngindir, bir fəlsəfə suallar verirsən. Bu sən çox yaxşı aldı ki, özlərində çalışırsan. Biz birinci verilişlə müqayisə edəndə Fərqanə bu dəqiqə kulminasiyadadır. Çox əvvəl həyəcanı var idi. Görsən ki, itirir özünü ilk dəfə. İndi Fərqanə əsr televizyonçu səviyyəsində yetişib və mən çox bu həmişə baxıram Alma xanımdan. Bizim böyük şairimiz Nərman Həsənzadə qonaq olub bu verilişdə. Nərman müəllim nadir hallarda 86 yaşı var, ömrünün bu ixtiyar çağında. Bax, o brend qonaq Nərman müəllimdir. Bizim poeziyamızın klassikidir. Nərman müəllim böyük, yeganə şairdir ki, mən həmişə demişim, o şeiri oxuyanda mən ağlayıram. Muğamla ağladmaq asandır şeir. Vüqar müəllim. Yox, öz oxuyanda. Məsələn, mən həmişə deyirəm ki, Nərman Həsənzadə şeir oxuyur, biz ailəvi ağlayırıq. Şeirlə tamaşasını ağlatmaq, gör gərək nə qədər güclü şeirin poetik siqrəti olsun, bədii poetik cəhətdən qüvvətli olsun. İndi Alim Qasımov oxuyanda da köyrərəm, Alim Muğamla oxuyur axı məsələn. Vüqar müəllim, hiss. Məsum İbrahimov bizim böyük sənətkar, xalq artisti bu verilişdə qonaq olur. Baba Vəzroğlu mənim şair dostum, Vahid Əziz. İndi eşitdim Aygün Bayramova çəkib, gözəl sənətkarımızdır, bizim Şövkət Ələkbərovamızdır da, indi çağdaş dövrümüzün. Aygün xanım da hər efirlərə çıxmaq, hər verişə Bayramov burada olub. Baxıram Fərqanə, heç inan ki, Azərbaycanda telekanalların müqayisə ilə verilişdən etsə Fərqanə birinci yerdə durar. Məsələn, Samir Bayramlı nə qədər sevinən verir. Mən inanıram ki, bir-bir ildən sonra Dünya TV bəlkə reyting zədvəlində laf zirvədə duracaq. O da Ramiz müəllim sayəsində. Təbii, sizə də Allah can sağlığı versin. Təşəkkür edirəm dəvətimizə görə. Allah balalarına da, yoldaşımı da tanıyıram. Gözəl toyda tanış olmuşuq. Fərqanə çox gözəl ailəsi var. Əsl Azərbaycan ailəsidir. Təşəkkürüm bilirəm, Vüqar müəllim. Sağ ol, Allah razı olsun. Allah can sağlığı versin. Ramiz Hüseynovdan elə söz düşmüşkən, o da gözəl insandır. Bizə dəstək olur, sağ olsun. Allah yaxşı. Çox sadə insandır. Adam əsə inanmırsan ki, bu kanal rəhbəridir. Təbii, özü yaradıcı insandır. O qədər sadədir ki, məsələn, kanalda özü deməsə elə bilərlər, fəhlələrdən biridir, o sadədir. Ən əsas da ki, odur ki, məsuliyyətlidir. Yaxşını pistən ayıra bilir, nə gözəl. Allah can sağlığı versin. Bir də ki, dostluqda etibarlıdır. Çox etibarlı adamdır. Məsələn, mən görürəm də, bu adam belə etibarlı insanlar az olur. Nə gözəl. Sadəcə onu deyə bilərəm ki, Allah yaxşı insanları var eləsin. Amin, amin. Canını sağ eləsin. Bir daha təşəkkür edək. Və elə doğmalıq yaradıb ki, düz deyə mən kanalın Ramiz müəllimlə quranlardan belə biriyəmə ilk dəfə mən 6 dəfə yaradıcılıq gecəmi Ramiz müəllim keçirdi mənim Sumqayıtda efirə verib. Amma elə doğmalıq yaradıb ki, adamın məsələn mənim yadımdan çıxın ki, bu kanalın müdürü Ramizdir, elə birdən müəllimdir. Yoxsa birdən yazmaq istəyir ki, bu mənim deyil, Ramiz müəllimdir. Hamıya, tək mənə yox, Şamilə də. Belə də, Alma xanım da orada gedəndə elə bilir ki, öz doğmamızə gedir. Babı xan ondan gəlir. Bizdə barmaqla saylası insanlar var ki, ifaçılardan tutmuş Şamil müəllim də bilir. Şamil müəllim də o siyahıdadır, Vüqar müəllim də ki, onlar üçün bizim kanalda yaşılışı. Bəli, və yaxud da Samir Bayramlı, bilirsiniz, bax, adamı çağırmır. Çox səviyyəni saxlayır, gözəl aparıcıdır. Deyərdim, Dünya TV-nin simasıdır Samir simalarını. Təbii, əlbəttə. Və bizdə ki, həmişə görürəm də, məsələn, Alma xanımı elə dəyərləndirir ki, ifaz, qeyri təvazukarlıq olsa da, adam musiqini bilir.
O bilir ki, kimi necə. Bax, məsələn, Samir Bayramlı da mənim çox sevdiyim aparıcılardandır. Peşəkardır. Özdə evdə bilirlər. Mənə mesaj yazanda Vüqar mənzat demirəm. Salam ürəyim. Mənə ürəyim deyir. Siz mənim neyimsiz, mən də deyirəm Samir ürəyim. Onun öz ürəyi də gözəldir. Peşəkardır. Peşəkarlar da biz sevirik. Samir də buradan salamlayıb. Salamlayıram bizə. Buyurun. Mən də təşəkkür edirəm sizə. Səmimi söhbətə görə bu bir saat ərzində belə səmimi söhbət yarandı. Hər mövzuya toxunduq. Bir daha təşəkkür edirəm dəvətinizə görə də. İnşallah. Belə uğurlu verişə görə də. Təşəkkürlər. Sağ olun. Şəhmin mənim, sonda sözləriniz sağ olasın. Mən də təşəkkür edirəm. Həmişə beləncə zirvədə olasınız. Allah can sağlığı versin. Gözəl-gözəl verişlər arzulayıram. Təşəkkürümü bildirəm. Mən də geyinmə görə Lady Sharm mağazalar şəbəkəsinə öz dərin təşəkkürümü bildirəcəm və informasiya dəstəyinə görə Post News AS saytına, infocenter.az saytına və dünəndən etibarən, dünən də qeyd elədim, mediainfo.az saytı da bizim verilişdən yazacaq. Veriliş qonaqlarımızla bağlı ən maraqlı yazıları, ən eksklüziv yazıları bax elə hər üç saytdan izləyə bilərsiniz. Oxu məni qəzeti də verilişimizin informasiya dəstəyi olacaq. Bir daha təşəkkürlər. Sizinlə isə sizin aparıcınız mən Fərqanə Gülağ qızıydı. Sağ olun, salamat qalın. İnşallah gələn həftə görüşənə qədər Şamil müəllimdən bir gözəl ifa gəlsin. Buyurun. Sevdaya nə deyim, soldu vaxtı ki kəyim, necə sirdir sevdiyim, sevdiyimi bilməyir. Bu sevdaya nə deyim, soldu vaxtı ki kəyim, necə sirdir sevdiyim, sevdiyimi bilməyir. Sevməyəydim kaş görə, olmuşam qəlbi körə. Sevməyəydim kaş gərək, olmuşam qəlbi körə. Eşq ilə yanır ürən, sevdiyimi bilməyi. Eşq ilə yanır ürən, sevdiyimi bilməyir. Bu sevdaya nə deyim, soldu vaxtı çiçəyim, necə əsirdir sevdiyim, sevdiyimi bilməyim. Sinəmdə yanıqlı bir saz, ötsə necə illər, geçsə necə yaz. Nədən hər dərdlərin əlası yox oldu, bizim dərdimizə əlac tapılmaz. Nədən hər dərdlərin əlacı yox oldu, bizim dərdimizə əlac tapılmaz. Dərdi kimə danışım, çəkib başım, dərdi kimə danışım, bəlalar çəkib başım. Nə dostum, nə sirdaşım, sevdiyimi bilməyir. Nə dostum, nə sirdaşım, sevdiyimi bilməyir. Bu sevdaya nə deyim, soldu vaxtı çiçəyim, necə əsirdir sevdiyim, sevdiyimi bilməyir. We'll be right back.
sinəmdə yalıqlı bir saz. Ötsə necə illər, getsə necə yaz. Nədən hər dərdlərin əlası yox aldı, bizim dərdimizə əlac tapılmaz. Nədən hər dərdlərin əlacı yox oldu, bizim dərdimizə əlac tapılmaz. Dağlar yaman dumandın, insaf edin amandın. Dağlar yaman dumandı, insaf edin amandı. Ne zamandı sevdiğimi bilmeyi, yar gidip ne zamandı sevdiğimi bilmeyi, bu sevdaya ne diyeyim, soldu vaksız çiçeğim, ne tesirdir sevdiğim, sevdiğimi bilmeyi, bu sevdaya ne diyeyim, soldu vaksız çiçeğim, ne tesirdir sevdiğim, sevdiğimi bilmeyi.